Salam, hər vaxtınız xeyirli olsun. Talıboğlu'nun kitabından Partaşagir məsələlərinə aid səhifə 127-də çalışmaların izahına keçirik. Çalışma nömrə 1-dən başlayaq izahlara. Çalışma nömrə 1-də nə yazır? Yazır ki, ləman 5 qələm alarsa 80 qəpiyi, 7 qələm alarsa 20 qəpiyi artıq qalar. Bir qələm neçəyədir və ləmanın nə qədər pulu var? Deyək ki, bir qələmin qiymətini tənliklə həll edək. Bir qələmin qiyməti x-dir. X-dirsə, o zaman ləmanın pulu nə qədər olacaq? Ləman demək 5 dənə qələm ala bilirsə, deməli 5x pulu var. Plus deyir ki, 80 qəpiyi də artıq qala. Yəni ki, 5x plus 80 qəpiyi bir tərəfdə. Yəni ki, əgər 5 qələm alarsa, 80 qəpiyi artıq qalacaq. Yəni ləmanın pulu dəyişməyəcək. Sadəcə qələmin qiyməti də dəyişmir. Sadəcə ləmanın aldığı qələmlər dəyişəcək. Yəni ki, miqdarı dəyişəcək. İndiki deyir ki, 7 qələm alarsa, yəni yenə də qələmin qiyməti x manatdır. Və 7 qələm alarsa, deməli ləmanın 7x plus bir də deyir 20 qəpik əlavə pulu qalacaq. Yəni ki, 7x plus 20 qəpik də başqa şəkildə, yəni ki, ləmanın pulunu hesablaya bilərik. Və ləmanın pulu hər iki halda dəyişmirsə, deməli, bərabərdir bir-birinə. Yəni, 5x üstə gəl 80 bərabərdir 7x üstə gəl 20-yə. Belə oldu ki, deməli, tənliyimizi qurduq. Tənliyin hər iki tərəfində məhsulları bir tərəfə yığırıq, məlumları da bir tərəfə. Belə olacaq. 7x, belə 5x 7x-ə tərəf getsə, 5 7x-dən 5x-i çıxarıq. Fərqi yoxdur. Yəni ki, bərabərliyin sağı soluna bərabər olduğuna görə biz burada da yaza bilərik. 7x çıxılsın 5x. Bərabərdir. Deməli, burada da 20 gedəcək 80-ədir. Yəni ki, həmişə ümumiyyətlə böyüyə tərəf hərəkət edəcəklər. Daha böyük hansıdırsa böyüyə tərəf hərəkət. Ona görə də 20 də plusdur. Gedəcək plus 80-in üst yanına. Yəni ki, 80-dən çıxarıq 20-ni. Bu da eləyəcək. Neçə? 80-dən bir dəfəlik gərək yazaydıq. Nəysə, bunu bir dəfəlik yazmayaq. 80 çıxılsın, 20 də digər tərəf olacaq. Deməli oldu 7x-dən 5x-i çıxdıq, qaldı 2x. 80-dən də 20-ni çıxdıq, qaldı 60. Deməli 2x-imiz bərabərdir 60-a, x də bərabər olacaq neçəyə? 60-ı 2-yə bölərik, eləcək 30. 30 nə idi? Bizdən nəyi soruşurdu? Bizdən soruşurdu ki, bir qələm neçəyədir? Bir qələmin qiymətini x götürmüşdük. Tapdıq ki, bir qələm 30 qəpiyədir. Əgər ki, qələmin qiymətini tapırıqsa, ləmanın pulunu da bilirdik ki, məsələn ki, bir tərəf 5x üstə gəl 80-dir. Yəni, bir tərəfini tapsaq, fərqi yoxdur, digər tərəfdə ona bərabərdir. Ona görə də x-in yerinə 30-u qoysaq, olacaq 5 vurulsun 30 üstə gəl 80. Bərabərdir 150, 150-nin üstündən 80 gələndə 230 qəpik eləyir ki, bunu da manata çevirəndə eləyəcək 2 manat 30 qəpik. Deməli, ləman 2 manat 30 qəpik pulu var imiş. Bu qədər qələmin də birinin qiyməti neçəymiş? Yəni, birinin də deyil, qələmin qiyməti də 30 qəpiyə bərabərdir. Bu çalışma nömrə 1 idi, keçirik çalışma nömrə 2-yə. 2-yə keçməzdən öncə siləyik bunu. Çalışma nömrə 2. 2-də görək nə yazır? Yazır ki, aydan 8 qələm alarsa 70 qəpiyi çatmaz. 5 qələm alarsa 10 qəpiyi çatmaz. Bir qələm neçəyədir və aydan nə qədər pulu var? Yenə də götürək ki, qələmin qiymətini götürək x. Deyək ki, qələmin qiyməti x-dir. O zaman aydanın pulu nə olacaq? Demə 8 qələm alarsa deyir 70 qəpiyi çatmaz. Demə 8 qələmin pulundan 70 qəpiyə əskidir. Yəni, olacaq 8x çıxılsın 70. Bu oldu nə? Aydanın pulu.
Amma digər tərəfdə də, yəni ki, eyni bu nəyə bərabərdir? Bu bərabərdir, yenə də aydanın puluna bərabər olacaq. Burada da indiki 5 qələm alır. Demək, qələmin qiyməti də dəyişmir, aydanın pulu da dəyişmir. 5 qələm olacaq, 5x aydanın pulu olacaq. Çıxılsın artıq 70 qəpik yox, çıxılsın 10. Yəni ki, 5x-dən 10 qəpik az. Yəni ki, 5 qələmin pulundan 10 qəpik azdır aydanın pulu. Ona görə də 5x-dən çıxarıq 10-u. Bu qədər indi 8x-dən 5x-i çıxarıq. Eləyəcək neçə? 3x. Burada da 70 sağa 70-dən 10-u çıxarıq. Çünki mənfidir dəyişəcək olacaq müsbət. 70-dən də 10-u çıxarıq. Bərabər də eləyəcək neçə? 60. 3x-imiz bərabərdir 60-sa x də bərabər olacaq neçəyə? 20-yə. Deməli 20 nə idi? X nə idi? X qələmin qiymətini götürmüşdü. Deməli qələmin qiyməti bir qələm neçəyədir? 20 qəpikdir. Aydanın nə qədər pulu var? Aydanın da elə buradan götürə bilər. Birinci tərəfdən götürə 8 vurulsun. Deməli 20, yəni ki, x-in yerinə 20-ni qoysaq çıxarıq bundan da 70-i. Bərabər deyir 90 qəpik pulu var. Deməli, aydanın 90 qəpik pulu varmış ki, yəni 20 qəpikdən 5 dənə qələm 1 manat eləyirdi, onun 10 qəpiyi çatmırdı. Həqiqətən də 90 qəpik pulu varmış ki, aydanın deməli 5 qələm almağa pulu çatmadı. Bu da çalışma nömrə 2 idi. Keçirik çalışma nömrə 3-ə. Çalışma nömrə 3-də görək nə yazır. 3-də yazır ki, Ləman 3 qələm alarsa 30 qəpik pulu artıq qalar. 5 qələm alarsa 50 qəpik pulu çatmaz. 1 qələm neçəyədir və Ləmanın nə qədər pulu var? Deməli, Ləmanın pulu dəyişmir. Qələmin qiyməti də yenə dəyişilməzdir. Biz Ləmanın pulunu da bilmirik, qələmin qiymətini də bilmirik. Əgər biz qələmin qiymətini x götürsək, o zaman Ləmanın 5 qələm, 3 qələm alarsa deyir, yəni ki, 3 dənə belə qələm alarsa, vurarıq 3-ə, deyir, 30 qəpik pulu artıq qalar. 30 qəpik pulu artıq qalarsa, deməli, 3 qələmin pulundan 30 qəpik də çoxdur, yəni ki, plus 30 qəpik pulu var. Digər tərəfdə yenə də Ləmanın pulu dəyişmir, bu dəfə artıq 5 qələm alır, yenə qələmin qiyməti x-dir, qələmin qiyməti də dəyişməyəcək, olacaq 5x, əgər 5 qələm alarsa deyir, nədir, bu 5 qələmin pulundan Ləmanın pulu 50 qəpik, əski çünki 50 qəpik çatmır, ona görə 5x-dən çıxarıq 50-ni. Deməli, Ləmanın pulu oldu, nə, 5x çıxılsın 50, hər iki halda Ləmanın pulu dəyişilmir, Nə idi bu? Qələmin qiyməti dəyişmədi ki, Ləmanın pulu dəyişmir. Ona görə də sağ tərəfdəki Ləmanın pulu ilə sol tərəfdəki Ləmanın pulu bir-birinə nə olacaq? Bərabər olacaq. Ona görə də ortasında bərabər işarəsi qoyuruq. Yenə də 5x-dən çıxarıq 3x-i qalacaq. Bir dəfəlik yazıram 2x. Yəni bu tərəfdə də yazsaq eyni şeydir. Yəni burada 3 gedəcək sağ tərəfə 5x-dən 3x-i çıxarıq. Elə fərq yoxdur. Bərabərliyin sağ tərəfi sol tərəfinə bərabər olduğuna görə elə ki yerlərini dəyişdik. Bərabərdir. Burada da nə olacaq? 50-nin üstünə də gələrik. 50 də axı mənfidir. Elə bil ki, bu sola keçəcək 50. Bu da plusdur. Bu 30 dəyişməyəcək. 30 50-dən böyükdür. Nəyə görə? Çünki 30 plus 30-dur. Digəri minus 30-dur. Ona görə də böyüyə tərəf hərəkət elədiyinə görə 50 də gedəcək o tərəfə və sol tərəfə keçəndə nə olacaq? Artıq minus 50 yox, plus 50 olacaq. 50-nin üstünə də 30 gələndə eləyəcək neçə? 80. Deməli, nə oldu? 2x-imiz bərabərdir 80-ə, x də bərabər olacaq neçəyə? 40-a. 40 nə idi? Qələmin qiymətini tapıb, baxıb, x götürmüşdü. Deməli, qələmin qiyməti oldu ki, 40 qəpik. İndi Ləmanın puluna keçək, Ləmanın nə qədər pulu var? 3x üstə gəl 30-dursa, deməli, 3 vurulsun 40, plus da 30. Bu da bərabər deyilir 150 qəpik, yəni 1 manat 50 qəpiyə bərabər olacaq. Yəni bunu bir də çevirmək ehtiyac yoxdur. Və yaxud da belə də deyək də 5x, yəni ki 5-i də 40-a vuranda 200 eləyəcəkdir, 200-dən də 50-nin çıxanda yenə də 150 eləyir. Fərqi yoxdur. Bu da çalışma nömrə 3 idi. Keçirik çalışma nömrə 4-ə. Bunu yenə də buradan silək ki, yerimizi açaq.
Keçirik çalışma nömrə 4-də. 4-də nə yazır? 4-də yazır ki, aydan 5 qələm alarsa 20 qəpik pulu çatmaz. 3 qələm alarsa 30 qəpik pulu artıq qalar. Aydanın nə qədər pulu var? Yenə də olduğu kimi götürürük. Aydanın pulu deməli nədir? Qələmlərə görə müəyyən edirik. Ona görə də qələmin qiymətini bilmədiyimizə görə qələmin qiymətini x götürürük. Bu oldu nə? Qələmin qiyməti. 5 qələm alarsa, deməli 5 qələm ala bilirsə, deməli 5x pulu var. Alarsa deyir 20 qəpik pulu çatmaz. 5 dənə qələm almaq üçün, yəni 5x-dən pulu 20 qəpik əskik, yəni çıxılsın 20-dir. Artıq bildik ki, aydanın pulu 5x çıxılsın 20-dir. Digər tərəfdə də yəni deyir 3 qələm alarsa 30 qəpik pulu artıq qalar. Yəni ki, burada da 3x olsa, yəni ki 3 dənə qələm alarsa, hə, aydan bir 30 qəpikdə plus pulu var ki, bu da olacaq 3x plus 30-a bərabər olacaq. Deməli hər iki halda aydanın pulu dəyişmir, qələmin qiyməti dəyişmədiyi kimi. Ona görə də sağ tərəfdəki pulu ilə sol tərəfdəki pulu bərabərdir bir-birinə. Yəni seçimləri fərqlidir. Sadəcə 3 qələm alacaqdı ki 30 qəpik qalardı. Artıq əgər 3 qələm alsa, 5 qələm alanda isə 20 qəpik pulu çatmır. Aydan cibindəki pul nə oldu? Dəyişmədi. Təliyimizi qurduq. 5x-dən çıxarıq 3x-i eləyəcək 2x. Hər dəfə bunu izah eləmirəm. Artıq yəni təliyi həll etməyin yolunu bilirik. Çünki təliklər haqqında keçdiyimizdə daha mürəkkəb təliklərin həllini etmişik. Burada da nə edirik? 20 üstündə 30 gələrik. Bu da bərabər deyəcək 50. 20 sağa keçir. Nə olacaq? İşarəsi dəyişir, plus olacaq. 20 ilə 30-u topladıq, elədi 50. 2x-imiz 50-dirsə, x də bərabərdir neçəyə olacaq? 25. 25-i tapandan sonra nə? Qələmin qiymətini tapdıq. Bizdən daha nə soruşur? Aydanın nə qədər pulu var? Biz qələmin qiymətini tapandan sonra x-in yerinə qoysaq, aydanın pulu nə idi? 5x çıxılsın 20 idi. Yəni ki, 25, 5 vurulsun 25. Çıxılsın 20. Belə yazılıb, bərabərdir. Deməli, bu eləcək 125, 125-dən də 1 manat 105 qəpik, yəni 1 manat 5 qəpik pulu var aydanın. Belə də götürsək, 3x eləyəcək 75, 75-in üstə də 30 gələrik, bu da eləyəcək 105. Bu da çalışma nömrə neçə oldu? 4 oldu. Keçirik çalışma nömrə 5-ə, bunu da silək. Çalışma nömrə 5-ə. 5-də yazır ki, hər meyvə qabına 8 alma yığsaq, 10 alma artıq qalar. 11 alma yığsaq, 8 alma çatmaz. Neçə qab, neçə alma var? Deməli, biz qabların sayını bilmirik. Əgər qabların sayını bilsəydik, deyərdik ki, məsələn, 8 almadan yığırıq. Deyək ki, 10 dənə əgər qab varsa, qabların sayını bilsəyiz, o 8 almadan yığardı, 80 alma olmalıdır. Deməli, 10 alma çatmırsa, neyini yəyirdik? Deyirdik ki, əgər ki, hərəsində 8 yıxsaydı 10, deməli, 10 dənə alma çatmırsa, deməli, nədir? 80-dən 10 dənə əskiydi, 70 var. Biz qabların sayını bilmirik. Ona görə də neyini eləməliyik? Qabların sayını x götürərik. Olacaq nə? Deyək ki, x sayda qab var. Hərəsinə 8 alma yığırıqsa, deməli, almaların sayı 8x ola bilərdi. Amma deyir ki, hərəsinə 8 alma yığsa, 10 alma artıq qalar. Mən bəyan artıq qalar. Demək ki, hər qaba 8-8 qoyuruq. Plus da qıraqda da, yəni üstə gəl, bir də 10 almada qıraqda qalıb. 10 almanın da üstünə gəlsək, bu da olacaq almaların sayı. Almaların sayı dəyişmir. Sadəcə qablar nə olacaq? Qablara yığılacaq almaların sayı dəyişəcək. İndi yenə də qabların sayı da burada dəyişmir. Yenə də ikinci tərəfdə yazır ki, 11 alma yığsaq. Yəni bayaq 8 alma yığırdıq hər qaba. Yəni qabların sayı yenə də x-dir. Bu dəfə 11 alma yığarıqsa, deməli olacaq 11x. İndi bu zaman artıq burada 10 artıq qalmayacaq. Deyir ki, alma yığsaq 8 alma çatmaz.
Nə olacaq? Çatmasa deməli 11x almadan 8 alma azdır. Yəni ki 11x çıxsın 8 alma var. Hər iki halda almaların sayı bərabərdir. Yəni eyni almalardır, başqa yerdən alma gətirilməyib və yaxud da aparılmayıb. Ona görə də almaların sayı dəyişmədiyinə görə sağ tərəfdəki, yəni 8 dənədən yığırdıqsa, digər tərəfdə 11 dənədən 11 almadan yığırıq hər qaba. Yəni almaların sayı dəyişmədiyinə görə almaların sayından söhbət gedirsə nə oldu? Bərabər sayda alma var. Ona görə də hər iki tərəf nə olacaq? Bir-birinə bərabər olacaq. Nə edirik? 11x-dən çıxarıq 8x-i. Bu da eləyəcək 3x bərabərdir. Onun üstünə də 8 gələr. Çünki bu 8 gedəcək bura mənfi olacaq. Bu mənfi 8 bu tərəfə gələcək. Plus olacaq. Onun üstünə 8-sə 10 gəldi və onun üstünə 8 gələndə eləyəcək neçə? 18. 18 x də bərabərdir. Nəyə bərabər olacaq? 6. Bu x nə idi? Biz qabların sayını götürmüşdük. Deyə qabların sayını götürmüşdük. X sayda qab olsaydı, deməli nə olardı? Almalarımız olardı 8x üstə gəl 10. İndi almalarımız 8x üstə x-in yerinə qabların sayını, yəni 6-nı qoysaq, onda almaların sayını tapmaq üçün nə edərik? 8-i vurarıq 6-ya. Üstünə də gələrik onu. Bərabər olacaq. Demək 48, 48-dən 10 gələndə eləcək neçə? 58. Deməli nə oldu? 58 alma var. Bizdən də nə soruşurdu? Bizdən sonra neçə qab və neçə alma var? Biz də tapdıq ki, 6 qab var, 58 alma. Bu qədər bu çalışma nömrə 5-in izahı idi. Keçirik çalışma nömrə 6-ya. Çalışma nömrə 6-da görək nə yazıb? Altda yazır ki, hər güldana 5 gül qoysaq, 7 gül artıq qalar. Tamam. 9 gül qoysaq, 1 gül çatmaz. Neçə güldan və neçə gül var? Təbii ki, biz güldanların sayını bilsəydik, yenə deyirəm, hər güldana 5 gül qoyardıq. Deyək ki, hər güldana 5 gül qoyuruqsa, 7-dən də gül qıraq da vurardıq. Məsələn, 5 güldən güldanların sayına vurardıq, üstünə də 7 gələrdik. Biz güldanların sayını bilmədiyimizə görə nə edirik? X yazırıq. Deyək ki, X sayda güldan var. O zaman 5 gül qoyuruqsa, onda nə olacaq? 5X gül olacaq. Amma bundan bitmir. Deyir ki, hələ 7 dənə də gül artıq qalır. Deməli, güllərin sayı 5 dənədən güldanlara qoyduq. Qıraqda da plus 7 dənə nə var? Gül var. Bunu da yazdıq. Bura bu oldu nə? Güllərin sayı. 5x, x burada güldanların sayıdır. 5x üstə gəl 7 isə güllərin sayı. Digər tərəfdə deyir ki, yox, biz bu x sayda güldanlara 9 gül qoysaq, olacaq 9x, amma bir gül çatmaz. Yəni, o zaman bir dənə əskik olacaq. Yəni ki, 9x-dən bir dənə əskikdir. Əslində, hər qaba 9 qoysaq, hər güldana. O zaman bir dənə güldana 8 dənə çatacaq da. Belə deyək. Neçə olacaq? Bir güldana 8 çatacaq. Yəni, bir dənə əskikdir. Onu da yazırıq. Nə? 9x çıxsın 1. Hər iki halda nə oldu? Güllərin sayı dəyişmədi. Güllərin sayı bərabər oldu. Ona görə də burada bərabər işarəsi qoyuruq. Nə edirik? 9x-di, 5x-di. 9x-dən 5x-i çıxarıq. Qalacaq neçə? 4x. Burada da nə deyək? 7-nin üstünə gələrik 1-i. Çünki 5x gedəcək bura. Mənfi olacaq. Bu mənfi 1 gələcək. Olacaq plus. Bərabərdir 8. X də bərabər olacaq nəyə? 2-yə. Deməli, 2 dənə güldan varmış. 2 güldan varsa, nə qədər gül var? Nə qədər gül var? Deməli, 5x, x-in yerinə qoyuruq güldanların sayını 2-ni, 5-i vururuq 2-yə, üstə gəlirik 7-ni, bərabər deyilir 17. Deməli, 17 dənə gül var. Əgər ki, 2 dənə güldandır da, 9 dənədən qoysaq 18 dənə olmalıydı. Deməli, bir dənə əskikdir, 17 dənədir. Bu qədər, bu da çalışma nömrə 6-nın izahı idi. Keçək çalışma 7-yə. 7-yə keçək, görə 7-dənə yazır. Yazır, hər partada 2 şagird oturarsa, 10 şagird ayaq üstə qalar. 3 şagird oturarsa, 4 parta boş qalar.
neçə parta və neçə şagird var? Bir dəqiqə, bunu da qox, biraz da silək buradan. Gəlirik. Deyir ki, hər partada 2 şagird oturarsa, deməli, yenə də biz partaların sayını bilmirik. Partaların sayını bilmədiyimizə görə, deyək ki, x sayda parta var. X sayda parta var. X biraz yaxşı. Deyir, iki hər partada 2 şagird olsa, 2 şagirddən otursa, nə oldu? Demək, 2x, plus deyir, 10 şagirddə ayaq üstə qalacaq. Demək, şagirddən sayı nə qədər oldu? 2x üstə gəl, 10. Yəni, hər iki halda şagirdlərin sayı dəyişmir, partaların sayı da dəyişmir. Digər tərəfdə deyir ki, 3 şagird oturarsa, yəni ki, bu x sayda partada 3 şagird oturarsa, deməli, nə olacaq? 4 parta boş qalacaq. Hə, onda bu 3 şagird neçə dənə partaya oturacaq? X çıxılsın, 4 partaya oturacaq. Artıq X partaya oturmur. Çünki bütün partalara oturmadığına görə, burada nə edirik? Əvvəlcə X-dən 4-ü çıxarıq. Yaxud da biz, yəni bu 3-ü əvvəldə də sola da yaza bilərik. Çünki artıq 3 şagird X partanın hamısına oturmur. X çıxsın 4 partaya oturur. Ona görə də nə edirik? 3-ü X çıxsın 4-ə vurmalıyıq. Çünki bu qədər partada şagird oturub. Hər iki halda nə olacaq? Şagirdlərin sayı dəyişmir. Ona görə də burada nə edirik? Bərabərdə işarəsi qoyuruq. Deməli, nə olacaq? Bax, yazırıq bunu diqqətlə. 2x üstəgəl 10 dəyişmir bu. Bərabərdir. Bu tərəfi həll edəməli. 3-ü vuraraq x-ə eləyəcək. 3x 3 çıxılsın. 3-ü vuraraq 4-ə eləyəcək. 12. 12. Deməli, 3x-dən 2x-i çıxarıq. Qalacaq neçə? X. 12-nin üstünə də gəlirik. Nə? 10-un üstünə 12 və ya da 12-nin üstünə 10-u gələrik. Bu da eləcək isə 22. Hə, x bərabərdir 22. 22 nə idi? 22 şagird partaların sayıdır. Üzr istəyirəm, partaların sayıdır. Deməli, 2-2 oturarlarsa, nə qədər şagird var? Deməli, 2 vurulsun 22. Üstə gəl 10. 10 bərabər deyilir. 2-ni 22-yə vuranda 44, 44-ün üstünə 10 gələndə deyilir 54. Deməli 54 şagird var. Bax belə götürək də 54 şagirddir. Neçə dənə partaydı? 22 dənə partaydı. Bu 3 nəfərdən otursalar neçə? 22 partadan 4 dənəsi boş qalacaq. 3-ü vuraraq, yəni 22-dən 4-ü çıxarıq 18. 3-ü vuraraq 20 3-ü vuraraq 18-i yenidə 54 eləyir. Fərqi yoxdur. Yəni ki, 3-ü 22-yə də vursaq, sonra da çıxsaq neçəni 12-ni, yəni ki, 3-ü 4-ə vurmağa da çıxsaq, yəni bunu da belə də həll eləsək, fərqi yoxdur. Yəni, hər iki halda dəyişməyəcək şagirdlərin sayı. Deməli, neçə şagird var? 54 şagird var. Bizə də nə soruşurdu? Neçə parta və neçə şagird var? Tapdıq ki, 22 parta var, 54 də şagird var. Bu qədər keçirik çalışma növrə 8-ə. 8-ə keçməzdən öncə bunu da silək buradan. Deməli, 8-də nə yazır? Yazır ki, şagirdlər partalarda 2-2 oturduqda 8 nəfərə yer çatmaz. 4-4 oturduqda isə 3 parta boş qalar. Neçə parta və neçə şagird var? Yəni ki, neçə parta var? Bilmirik. Biz partaların sayını bilsəydik, 2-2 otusturardıq, 8 nəfər də ayaq üstə bilərdik ki, nə qədər var. Ona görə də biz əsasən nə etməliyik? Partaların sayını bilməliydik, amma bilmədiyimizə görə x götürürük. Deyək ki, x dənə parta var. 2-2 otururlarsa, yəni ki, 2 nəfər otururlar da, deyək ki, 2-ni vurarıq x-ə, 2x şagird olacaq. Yəni ki, şagirdlərin, hər partada oturan şagirdlərin sayını, partaların sayına vursaq, taparıq ki, ümumilikdə partalarda neçə nəfər şagird oturub və plus da deyir ki, 8 nəfərə yer çatmaz. Yəni, ayaq üstədə hələ 8 nəfər var, plus burada nədir? 8 nəfər də var. Deməli, şagirdlərin sayı nə oldu? 2x üstə qədər 8.
Bu oldu partala şagirdlərin sayı. Digər tərəfdə yenə də şagirdlərdən söhbət gedir. Yəni burada partalarda dəyişmədi ki, x parta idi. Deyir ki, 4-4 oturarlarsa 3 parta boş qalacaq. Deməli x partanın hamısına 4 nəfərdən oturmurlar. Burada yenə də x sıxsın 3 partaya otururlar. Neçə nəfərdən otururlar? 4 nəfərdən otururlarsa 4 nəfər. Nə edirik? 4-ü vurarıq. X sıxılsın neçəyə? 3-ə. Hər iki halda nə oldu? Şagirdlərin sayı bərabər olduğuna görə, dəyişmədiyinə görə bərabər işarəsi qoyuruq. Nə oldu? 2x yazırıq yenə də 2x plus 8 bərabərdir. Burada da yazırıq 4x. Yəni 4-ü mötərizənin içindəki hər bir həddə vururuq. Bu 4-ü x-ə vurarıq. 4x çıxılsın. 4-ü 3-ə vurarıq. Bu da eləyəcək 12. Belə. 2x bu da 4x. 4x-dən 2x-i çıxarıq. Eləyəcək 2x. Deməli qaldı burada 2x. 8, yəni bu 12-də nə olacaq? 8-ə tərəf gələndə müsbət olacaq. Bu da bərabərdir 12 üstə 8 gələrik və ya da 8 üstə 12 gələrik. Bu da eləyəcək necə? 20. Demək 2x-imiz 20-dirsə x də bərabərdir olacaq neçə? 10. X nə idi? Partaların sayıdır. Partaların sayını tapdıq. Deyir ki, indi neçə dənə şagird var? Şagirdlərin sayını da tapmaq üçün 2-ni vururuq 10-a, yəni x-in yerinə qoyuruq öz qiymətin. Üstə gəlirik 8-i. Deməli nə oldu? 2-ni 10-a vuranda 20, 20 üstə 8 gəlində elədi 28. Deməli neçə şagird var? 28 şagird var. Bu qədər. Keçirik çalışma nömrə 9-a keçirik. 9-a keçməzdən qabaqda bunu yenidən silək. Artıq bildik ki, yəni ki, nə idi? 10 parta var, 28 də şagird. Çalışma nömrə 9. 9-da yazır ki, hər evin həyətində 50 ağac əkilərsə, 70 ağac artıq qalar. 60 ağac əkilərsə, 70 ağac çatmaz. Neçə ev və neçə ağac var? Deməli, nə olacaq? Evlərin sayını bilmirik yenə də. Biz yenə də deyirəm, evlərin sayını, bax belə götürədik. Evlərin sayını bilsək, 50 ağacdan paylayardıq. Plus da 70 ağacda artıq qalar. Bilərik ki, nə qədərdir? Yəni ki, 50-ni vuraraq evlərin sayını, üstündə də 70-i gələrdik. İndi evlərin sayını bilmirik, x götürürük. Ona görə də 50-ni, daha evlərin sayı x götürdüyümüzə görə 50-ni də x-ə vuraraq olacaq nə? 50x. Oldu 50x. Plusda nə qədər var? 70 ağacda deyir, artıq qalacaq da. 70 ağacda artıq qalacaq. Nə oldu? 70 ağacda artıq qalacaq. Plusda, yenə də ağacların sayı dəyişmir ki, burada evlərin sayı da dəyişmir. Sadəcə nə 60 ağac əkilərsə, deyir ki, hər həyətdə 60 ağac. Yəni ki, bu x sayda ev deyildi. Bu x sayda evlərə 60 ağacdan başladılar əkməyə. Axırda da gördülər ki, vay, neçə ağac çatmır? 70 ağac çatmır. Yəni ki, bu 60x-dən 70 dənə az olacaq. Çatmadı 70 dənə. Deməli, nə oldu? 60x, hər iki sayda ağacların sayı belədir də. 50x üstə gəl 70, bu yenə ağacların sayıdır. Digər tərəfdə 60x çıxılsın 70. Yəni ki, 60 dənə paylasaq, 70 dənə çatmayacaq. Yəni, 60 vurulsun evlərin sayı, çıxılsın 70 dənə ağac var. Plus də bu tərəfdə də 50 vurulsun evlərin sayı, üstə gəl 70 ağacda artıq qalın. Nə edirik? Təliyi qurduq, həll edirik. 60x-dən çıxarıq, 50x-i olacaq, neçə qalacaq, neçə? 10x. Qaldı neçə? 10x qaldı. Bu nəyə bərabərdir? Bərabərdir. Deməli, 50 keçdi bu tərəfə, minus oldu, bu minus 70 keçdi bu tərəfə, oldu nə? Plus. 70-dən 70 gələri, bu da eləyəcək neçə? 140. 140. Demək, 10x-imiz 140-dirsə, x də bərabər olacaq, neçəyə? 14-də. X nə idi? X evlərin sayı. Demək, 14 dənə ev varmış. 14 ev var. Bizdən soruşur, neçə ev və neçə ağac var? Ağacların sayını da tapmaq üçün, demək, 50-ni vursaq 14-də eləyəcək 700. 700-770 dənə ağac var da. Belə götürək ki, neçə dənə? Yəni, 50 vurulsun. Yazaq da 14. Başlayın. 14.
Üstəgəl 70. Yəni 5-i 14-ə vuranda eləyir 70, 0-da yazırıq 700. 700 üstəgəl 70 elədi 770. Deməli 770 dənə də nə var? Ağac var. Bu da çalışma nömrə neçə idi? 9 idi. Keçirik çalışma nömrə 10-a. Ona keçməzdən qabaqda nə edək? Bunu silək. Hər şey qaranlıq qalacaq bir şey olarsa soruşa bilərsiniz. Keçirəm çalışma nömrə 10-a. 10-da nə yazır? Yazır ata cibində olan puluna 6 kilogram ət almaq istədi. Lakin 4 manat pulu çatmadı. Ata 5 kilogram ət aldı və 4 manat pulu artıq qaldı. Atanın nə qədər pulu var? İndi biz axı atanın düzdür pulunu da bilmirik. Atanın cibindəki pul dəyişmir. Biz bilmirik axı ətin qiyməti neçəyədir. Ətin qiymətini bilsək 6 kilogramdan deyək ki nə qədər 10 manatdırsa ətin kilogramı 6 kilogram ət eləcə 60 manat. 4 manat pulu çatmırsa, deməli 60-dan 4 manat əski olacaq. 60-dan çıxarıb 4 taparıq ki, atanın falan qədər pulu var. İndi biz ətin qiymətini bilmədiyimizə görə sürü sayın. Ətin qiymətini bilmədiyimizə görə ətin qiymətini götürək ki, x manata satırlar əti. Ata da deyir ki, 6 kilogram ət soruşur. Deyir 6 kilogram ət alım. Deməli 6x baxır ki, lakin atanın 4 manat pulu çatmadı. 6 deməli, kilogram ət almağa, atanın cibində 6 kilogram ətin pulundan 4 manat əskiyə çıx 4 manat pulu var. 6x çıxsın 4 manat pulu var atanın cibində. Atanın cibindəki pul dəyişmir. Ata neynir? Ata deyir ki, yox mən 6 kilogram alsam 4 manat borclu qalaram. Götürür 5 kilogram alır. Yəni ətin qiyməti dəyişmir ki, x manata idi ət. Götürür 5 kilogram alır. Bu zaman baxır ki, 4 manat pulu artıq qaldı. Deməli 5 kilogram ətin pulundan 4 manat da çox da atanın cibində pul. Yəni hər iki halda atanın pulları bərabərdir bir-birinə. Ona görə də burada qoyuruq, bərabər işarəsi qoyuruq. Bizim də istədiyimiz buydu. Təliyimizi aldıq. Təliyi alandan sonra həll edirik. 6x-dən 5x-i çıxarıq, qalacaq x. 4-ün üstə 4 gələrik. Burada mənfidir. Gedəcək bu müsbət olacaq. 4-ün üstə 4 gələndə eləyəcək 8. Sən demə, ətin kilosu 8 manat imiş. Deməli, 8 manata ətin kilosudursa, biz atanın pulunu hesablaya bilərik. 6x, deyirik, x-in yerinə qoyarıq ətin qiymətin. Vurarıq kilogram 6 dəfə 8, çıxarıq burada 4-ü. Atanın pulu bu iddə. 6x çıxsın 4. Bu da bərabər deyilir. 48, 48-dən 4 çıxan deyilir neçə? 44. Gəlir, digər tərəfə də baxsaq, belə gözəlirik. 8 manatdan 5 dəfə 8-in 40 eləyir. Üstə gəl 4 manatda cibində pulu qaldı. Deməli, 44 manat pulu varmış atanın. Bu da oldu çalışma nömrə 10-un izahı. Keçirik çalışma nömrə 11-ə. Çalışma nömrə 11. 11-də nə yazır? Yazır ki, parkda olan oturacaqların hər birində 2 adam əyləşsə, 20 nəfərə yer çatmaz. 4 adam əyləşsə, 3 oturacaq boş qalar. Parkda neçə adam var? Biz parkda neçə adam var deyəndə bu adamların sayını biz əvvəlcə parkdakı oturacaqların sayını bilməliyik ki, 2 adamdan əyləşəcək 20 nəfər də artıq qalacaq. Axı biz parkdakı oturacaqların sayını bilmirik. Parkdakı oturacaqların sayını götürək x. Bilmədi bizə görə. Yəni x əgər belə deyək də parkda deyək ki 10 dənə oturacaq olsaydı nə edərdik? 2 adamdan əyləşdirərdik, 2-ni vurardıq 10-a. 20 nəfərə də yer çatmır. Hələ 20 nəfər də ayaq üstə qalıb. Demək 2-ni vurduq 10-a, elədi 20, 20 nəfər də ayaq üstə qalıb 40. Deməli tapardıq ki 40 nəfər var. Nə oldu? Biz parkdakı oturacaqların sayını bilmədiyimizə görə bunu yerinə əvəzlədik x-lə. X götürdük. Deyək ki x sayda var. Nə edirik? Artıq burada 2-ni x-ə vururuq. Daha elə bir ki, onun sayını x götürdüyümüzdə 2-ə vurarıq. 20 nəfərdə ayaq üstə qalıb, plus deməli 20 nəfərdə hələ əlavə var da. Bu oturacaqda oturanlardan başqa da 20 nəfər adam var. İndiki deyir ki,
4 adam əyləşərsə, hə, bu x sayda oturacağa, indiki 4 adam əyləşərsə deyir, 3 oturacaq boş qalacaq. X sayda 4 nəfərdən hamısına əyləşmirlər axı. Burada x sıxılsın, 3 oturacaq əyləşəcəklər. 3 dənə oturacaq boş qalacaq. Deməli bu 4 nəfərdən başladılar neçə? X çıxılsın, 3 oturacağa əyləşdilər. Nə edirik? Vururuq bunu 4-ə. Deməli x çıxsın 4, 3 çıxsın 3 oturacağı 4-ə vursaq adamların sayını tapmış olarıq. Yəni ki x sayda oturacaqdı. 3 dənəsini çıxdıq, qoyduq qırağa. Qalanlarını 4 nəfərdən otursaq hamısına çatacaq. Bərabər sayda taparıq ki nə qədər. Deməli hər iki sayda adamların sayı bərabər olduğuna görə, yəni bərabər dəyişmədiyinə görə bərabər işarəsini qoyuruq. 2x üstə gəl 20 olduğu kimi hələ ki saxlayaq bunu. Deməli 2x üstə gəl 20 bərabərdir. Bu tərəfdə 4x 4-ü vuraraq mötərizənin içində 4x çıxılsın 3 oturacaq idi də. Peki 3 oturacaq boş qaldı. Çıxılsın 12. 4-ü 3-ə də vuraraq eləyəcək 12. Nə oldu? 4x-dən 2x-i çıxarıq qalacaq 2x. Bax bu 2 bu tərəfə getdi, amma mənfi oldu. Bu 12 də mənfi 12 sola keçəcək, plus olacaq. Yəni burada plus 20 də var, bu da plus 12 oldu nə? 32. Bir dəfə iş yazıram, çaşdırım, çaşmayasınız. Demək 12 üstündə 20 gəldi. Elədi neçə? 2x bərabərdir 32. X də bərabər olacaq nəyə? 16-ya. X də bərabərdir 16. X nə idi? X oturacaqların sayıdır. İndi adamların sayını tapaq. Adamların sayı olacaq 2x, yəni ki 2 vurulsun 16. Üstə gəl 20. Bu da bərabərdir. Deməli 32 üstə gəl 20 elə də 52. Deməli nə qədər adam var? 52 nəfər adam var parkda. Bu da çalışma nömrə 11-in izahı idi. Keçirik çalışma nömrə 12-yə bunu silək. Çalışma nömrə 11. 11-də yazır ki, parkda olan yox, 11 yox. Bağışlayın. 11 izah elədi. 12. 12-də yazır ki, bağçada olan uşaqların hər birinə 2 konfet paylasa 12 konfet artıq qalar. 3 konfet paylansa 8 konfet çatmaz. Bağçada neçə uşaq var? Deməli, bağçada neçə uşaq var, bilmirik. Neçə konfet var, onu da bilmirik. Deyək ki, bağçada x uşaq var. X uşaq varsa, biz 2 konfetdən paylasaq, onda 2x konfet. Plus da deyir ki, 8, 12 konfet artıq qalır. Plus burada 12 konfet də üstə gəlir. Yəni ki, demək, konfetlərin sayı nədir? Uşaqların hərəsinə 2 veririk. Plus 12 konfetdə artıq qaldı. Deməli, nə oldu konfetlərin sayı? 2x üstə gəl 12. Yəni, konfetlərin sayı dəyişmir, uşaqların sayı da dəyişmir. Dəyişmir. İndi deyir ki, bu x sayda uşaqların hər birinə deyir ki, neçə konfet versək? 3 konfet paylasaq. 3 konfet paylasaq. Neçə konfet çatmaz? Deməli, 3x-dən minus 8 konfet azdır. Yəni ki, əgər ki, uşaqların hərəsinə 3-3 verməyə başlayırıq, axırda gör ki, hərəsinə 3-3 vermək üçün 8 konfetimiz çatmır. Deməli, nədir? Konfet 3 dənədən versək, 3 vurulsun, x çıxsın, 8 konfet var. Yəni, konfetlərin sayı hər iki halda nə oldu? Dəyişmədi, bərabərdir. Ona görə də 2x üstə gəl 12, bərabər olacaq, 3x çıxsın 8-ə. İndi nə edirik? Təhliyimizi qurduq, həll edirik, 2x, 3x, 3x-dən 2x-i çıxarıq, qalacaq neçə? X. Burada da 12-nin üstündə 8 gələrik, bu da bərabər deyəcək, 20. X bərabərdir, 20. X nə idi? X uşaqların sayı idi. Bizdən də uşaqlar, baxsada neçə uşaq var? Uşaqların sayı. Demək, neçə uşaq var? 20 uşaq var. 20 uşaq var. Hərəsində 2 konfetdən veririksə, indi konfetlərin sayı da sorsaydı, belə deyək, 2 konfetdən versəkdi,
Demek 40, o da 12, elə de 52 konfet olacaqdı. İndiki 63 dənədən versəydi, gələ 60 dənə konfet olaydı ki, bundan da 60'dan 8 əski idi, yəni ki 52 konfet var. Bizdən konfetlərin sayı soruşmur, bizdən sadəcə nəyi soruşurdu? Uşaqların sayı soruşurdu, bizdən uşaqların sayı tapdıq ki, 20 uşaq var, yəni ki parkda 20 uşaq var. Bu qədər, keçirik çalışma nömrə 13-ə. 13-də görək nə yazır. Hə, burada variantlar da var. D variantında verilib cavab. Keçirik çalışma nömrə 13-ə. 13-də yazır ki, sürücü cibində olan puluna 40 litr benzin alarsa 5 manat pulu artıq qalar. Deməli 50 litr benzin alarsa 2 manat pulu çatmaz. Sürücünün neçə manat pulu var? Sürücünün pulunu tapmaq üçün biz benzin qiymətini bilməliyik. Bilməliyik ki, məsələn 40 litr benzin neçə manat pul eləyir? Plus da bunun cibində də 5 manat pul var. Deməli biz nə eləməliyik? Benzin qiymətini x götürək. Götürək ki, benzin x qiymətə satılır. Onda nə olacaq? Onda sürücünün pulu olacaq 40x, yəni ki 40 litr benzinin pulu. Plus bir de 5 manatda bir artıq qalır. Yəni plus 5. Deməli sürücünün cibində 40x plus 5 manat pul var. Digər tərəfdə də deyir, yox, yəni bu x qiymətə olan benzindən 50 litr almaq istəsə, o zaman 50x olmalı idi ki, amma 50x-dən nə qədərdir? 2 manat çatmır. Yəni ki, 50x xızın 2 manat pulu var. Hər iki halda sürücünün pulu bərabərdir. Ona görə də nə edirik? Burada bərabər işarəsini qoyuruq. Bu x yaddan çıxartdıq, x benzinin puludur. Benzinin pulu olduğuna görə də nə oldu? 40x, 50x, elədi 10x. Hər iki tərəfdə plus olduğuna görə, yəni ki 40 sağ tərəfə keçəndə nə olacaq? Minus işarəsi olacaq. Yəni 50-dən 40-ı çıxarıq. Yəni deyirəm, bu da 2 minus 2-dir. Sol tərəfə keçəcə plus olacaq. Yəni 2 üstə 5 gələrik. Bu da bərabər deyiləcək nə qədər? 7 manat. Hə, indi biz burada manatla götürdük. 7 manat. Deməli 10 litr benzin 7 manatdır. İndi bunu çevirək nəyə? Qəpiyə çevirək. Bu manat idi. Qəpiyə çevirəndə olacaq 70. Ona görə də bunları da nə ilə götürək? Üzrü sayın, biz bunları nə eləməliyik? 200 qəpik, bu da 700 qəpik. Deməli 700 qəpik olacaq. O x-imiz bərabərdir 700 qəpik. X də bərabər olacaq nəyə? 70-ə. Deməli tapdıq ki 1 litr benzin qiyməti 70 qəpikdir. Deməli 70 qəpiyə imiş o vaxtı 1 litr benzin. İndi satıcının cibində nə qədər pulu var? 40-ı vurarıq 70-ə. Qəpiydi artıq. 70-ə vurarıq. Üstünə gələrik. Nəyi? Burada 500 qəpikdir. 5 manat deyil. Yəni ki, 500 qəpiyə gələrik. Görək cəmi neçə qəpiydi. Sonra qəpiyi də çevirərik manata. 40-ı 2800. 2800. Bir dəfəlik yazılır. 3300. Demək 3300 qəpik eləyir ki, bunu da çevirəndə eləyir 33 manat. Deməli sürücünün cibində 33 manat nə varmış? Pul varmış. Bir dəfəlik yazdım mən. Bizdən də nə soruşur? Sürücünün neçə manat pulu var? Sürücünün 33 manat pulu var. Yəni burada D variantında göstərdim. Bu sizi çaşdırmasın. Yəni biz manatla götürdük. 10x-imiz 7 manat oldu. Deməli 7 manatdırsa, deməli bunu nəyə nədik? Çevirdik qəpiyə, elədi 700 qəpik. Tapdıq ki, benzin qiyməti 70 qəpik imiş. Nə isə, yəni ki 10 litr benzin 7 manatdırsa, əlbəttə ki 1 litri 70 qəpiyə düşür. Çeviri keçək çalışma nömrə 14-də, 14-də keçməzdən öncə silirik bunu. Onda yazır ki, satıcı mağazadakı kartofun hər kiloqramını 70 qəpikdən satırsa 20 manat zərər edər. 80 qəpikdən satırsa 30 manat qazanar. Mağazada neçə kiloqram kartof var?
Deməli, mağazada deyək ki, x kiloqram kartof var. Bilmirik neçə kiloqram kartof var. 70 qəpikdən satır. Üstünə bir də 20 manat zərər eləyirsə, deməli, nədir? Bu nə olacaq? Mağazadakı demək bunun pulu nə olmalıdır əslində? 70 vurulsun. Məsələn ki, neçə kiloqram deyil, plus bir 20 manat da gələsən satıcıya pul verəsən ki, bu satıcı özünü elə bir şey qazancı bərabər olsun. Yəni çox olmasın da, yəni aldığı qiymətə sata bilsin. Yox deyir ki, bu x kiloqram kartofu 80 qəpikdən satarsa artıq nə 30 manatda, yəni aldığından baha satacaq. Yəni aldığına bərabərləşdirmək üçün 30 manatda çıxarır. Ona görə də deyək ki, x kiloqram kartof var. 70 qəpikdən satırsa, deməli nə olacaq? 70 vurulsun x olacaq. Üstəgəl 20 manat, bu indi qəpik nədirsə, bu 20 manatı qəpiyə çeviririk. Eləcə nə? 20 manat deyəcək 2000 qəpik. Nə qədər oldu? 2000 qəpik. Bu da bərabərdir. Nə? Deyir ki, 80 qəpikdən, yəni ki, bunun indiki 80 qəpikdən başladı satmağa. Nə qədər idi? X kiloqram idi. İndiki 30 manat 30 manat çox oldu. Yəni 30 manata çıxmalıyıq ki, gəlib 10 puru bərabər olsun. Bu elə bir şey, bu qazancı çıxırıq. Qazanc çoxdur. Yəni ki, biz elə eləməliyik ki, əvvəlki bu aldığı qiymət nə qədərdir, onu elə bir şey bərabərləşdiririk. Ona görə də indiki 30-u çıxırıq burada. Bu bizi çaşdırmasın. 30-u 30 deyil, 30 manatda çeviririk qəpiyə, 3000 qəpik. 3000 qəpik. Deməli nə oldu? 70x burada da oldu. Neçə? 80x oldu 10x. 80-dən 70-i çıxarıq. Eləcək neçə? 10x. Bərabərdir. Burada nədir? Hər ikisi plus olacaq. 3000 bu da 2000 elədi 50.000. 50.000 5000. Deməli 10x-imiz bərabərdir 5000. X bərabərdir nəyə? X də bərabərdir 500. 500 nə idi? X nə idi? X mağazadakı kartof, mağazada neçə kiloqram kartof olduğunu göstərir. Deməli mağazada 500 kiloqram kartof var. Bizdən onun nəyi sor, başqa bir şey soruşmadı bizdən. Bizdən soruşsaydı ki, hə neçə manata almışdılar, necə idi, nə qədər qazancı vardı, niyə zərəri vardı? Bunların heç biri soruşmur bizdən. Bizdən soruşur ki, neçə kiloqram kartof vardı? Neçə kiloqram kartof var? Yəni ki, ümumilikdə belə deyək də, bu 500 kiloqram desəydi ki, nə qədər pul verib almışdılar? O zaman nə edərdik? 70-i vurardıq 500-ə. Tapardıq ki, üstünə də bir 20 qəpik, 20 manat gələrdi. Yəni 2000 qəpik gələrdik. Tapardıq ki, hə, deməli bu qədər pul veriblər. Satandan sonra da bilərdik ki, nə qədər aldı. Nəysə, bunlar ehtiyac bizdən soruşmadığına görə, buna görə də vaxtımızı itirməyək. Keçirik çalışma nömrə 15. Bu səhifədə sonuncu çalışmamızdır. Mən bundan sonraki çalışmaları sadəcə bir hissəsini izah eləyəcəm. Digərlərin özünüz yazıb göndərəsiniz. Yazıb, yəni yaza bilmədiklərinizi nə edərsiniz? Mənə göndərərsiniz, deyək ki, mən filan filan nömrəli çalışmaları biz yaza bilmədik. O zaman nə edərəm? Onlar üçün də ümumi bir video təşkil edərəm və həmin o yaza bilmədiklərinizi izah edib göndərərəm yenidən. Keçirik çalışma nömrə 15-ə. 15-in yarısı burada görünmür. Yəni ki, mən yarısını kitabdan oxuyaram. Çalışma nömrə 15-də yazır ki, albomun hər səhifəsində 4 şəkil yapışdırılarsa 18 şəkil artıq qalar. Deməli, 18 şəkil artıq qalar. 6 şəkil yapışdırılarsa 42 əlavə şəkil üçün boş yer qalar. Albomun neçə vərəqi var? Bu axırıncı söz var ki, burada neçə vərəqi var sözü çaşdırmasın. Çünki səhifəyə gedir. Axırda vərəq. Deməli, bir vərəq 2 səhifədən ibarətdir. Ona görə də həmişə belə çalışmaları həll eləyərkən vərəqlə səhifəni qarışdırmayaq. Deməli deyir ki, bir də oxuyaq, albomun hər səhifəsində 4 şəkil yapışdırılarsa 18 şəkil artıq qalar. Deyək ki, albomun X səhifəsi var. Hərəsinə 4 şəkil yapışdırılarsa 4X
Plus da deyir 18 şəkil artıq qala. Plus da nə oldu? 18 şəkildə artıq qaldı. İndi digər tərəfdən deyir ki, yox, bu x sayda olan səhifələrə nə 6 şəkil yapışdırsalar, yəni ki, olacaq 6x. Plus da deyir ki, 42 əlavə şəkil üçün boş yer qalacaq. 42 əlavə şəkil üçün boş yer qalacaqsa, deməli, nə olacaq? Biz çıxmalıyıq burada. Deməli, 42 şəkilin yerində boş qalırsa, hərəsinə də 6 şəkildən yapışdırırlarsa, 42 də elə bir ki, şəkildir, hərəsinə 6 şəkildən yapışdırırsa, görək nə qədər vərəq? Başda 42-yə 46 yazırdım. Bölünüş neçəyə? 6-ya. Deməli, nə olacaq? Burada 6x yapışdıracaqdılar, amma nə oldu? 42 dənə vərəqdə burada az qalır. Yəni ki, 6x-dən 42 çıxılsın, 6 nə? Bax, işləyir. Bunu bir dənə silək. Vərəqlə səhv saldım bunu. Deməli, nə olacaq? Üzürü sayın. Deməli, nə olacaq? 42 şəkil üçün də yer boş qalır. Plus, minus 42 də burada yazaq. 42 deməli, nə oldu? 42 şəkilin yeri də boş qalmış oldu. Demək, 4x, bu da, bunlar hər iki tərəfdən bərabərdir. Deməli, şəkillərin sayı hər iki halda bərabər olacaq. Bir tərəfdə 4x-ə görə 18-dir, digərdə 6x çıxılsın, 42 dənə şəkil yeri boşdur. 42 şəkil yeri boşdursa, yəni 42 dənə şəkildə əskikdir. Olacaq 2x bərabərdir neçəyə? Bərabərdir 18-dən 42-də 60. X də bərabərdir. Olacaq neçə? X də bərabərdir 30-a. 30 nə idi? Səhifələrin sayıdır. Neçə səhifə idi? X səhifə idi. Amma bizdən səhifələrin sayı soruşmur. Hər iki səhifə bir vərəq olduğuna görə 30-u da bölərik neçəyə? Bölərik 2-yə. Bərabərdir. Neçə vərəq var? 15 vərəqi var. Bu qədər. Bu çalışma 15-ə qədər izahlar idi. Növbəti çalışmalarda görüşənə qədər.